Əziz tələbələr, keçən dərsdə sizinlə xəritə üzərində Qəbələ rayonuna daxil olan çayları, yolları və kəndləri, laylarını yaratdıq və onun atribut cədvəlində necə işləmək lazımdırsa ona yaxından tanış olmuşduq. Bugün isə biz sizinlə çaylarda və yollarda yəni bəzi fərqlər var ki, onları kateqoriyalara böləcək və rayon kəndlərin funksiyalarını siyasi xəritədə olduğu kimi göstərməyi öyrənəcək. Yəni burada məsələn sarı və qırmızı funksiyalarla göstərilib, şərti şairlərdə necə bunu düzəltmək lazımdır, ona baxacağıq. Əvvəlcə bunu demək istəyirəm ki, biz keçən dəs çaylarda deməli ki, çayları layına çəkdikdən sonra işlədikdə müəyyən demək kobudluqla alırdıq, hansı ki onu biz çəkəndə, yəni xəritədə olduğu kimi incəliklərlə göstərə bilmirik. Bunun üçün mən keçən dərsdə demişdim ki, çayların generalizasiyasına ehtiyac var, sumuz etməliyik. Bunu necə edirik? Əvvəlcə onu göstərəcək. Hal-hazırda məndə sumuz olunmuş, yəni generalizasiya edilmiş formadadır. Mən onu praktika olaraq sizə göstərə bilməyəcəm, çünki düzgün nəticə almayacağım artıq məndə həmin formada olduğu üçün. Sadəcə yerini və necə etmək lazımdır onu sizə göstərmək istəyirəm. Deməli, əvvəlcə çayları seçəcəyik hər birini. Editora start dedikdən sonra işlədiyimiz bütün çayları seçirik. Məsələn, çayları atribut cədvəlində seçə bilərsiniz. Tutaq ki, hər birinə bu şəkildə seçsəz, artıq birbaşa olaraq çaylar seçilmiş olacaq. Çayları seçdikdən sonra editor menyusunu ekrana gətirdiyimiz formada yuxarı boşluq hissədə mausun sağ düyməsini vurub Advanced Editing menyusunu ekrana gətirəcəyik və burada sumuz menyusu var, ona daxil olub 0.1 dəqiqliyinə yazsaq, OK desək, istədiyimiz əyrilikdə çaylar göstərilmiş olacaq. Hal-hazırda məndə o formadadır, artıq məndə problem yoxdur. Baxın, artıq istədiyimiz kimi burada hal-hazırda indi qara rəng verilib nümunə olaraq, yəni istədiyimiz əyriliklə göstərilmiş olacaq. İndi isə deməli çayları bağlayaq, yaxınlaşdırım çayları. Baxırıq ki, çaylarda müəyyən bir hissə qalın, bir hissə isə incə qalınlıqda göstərilib. Hətta bundan daha qalın olan yer var, yəni çayın qolunda. Baxın, bu hissə çox qalındır. Biraz orta qalınlıqdadır bu hissə. Ən sonu isə incə xətlə göstərilib. Bunları bir-birindən fərqləndirməyi, yəni kateqoriyalara bölməyi öyrənəcəyik bugün. Deməli, əvvəlcə rayonun sərhədi bizə lazımdır. Rayonun sərhədini bağladım. Çayları açıram. Və çayların atribut cədvəlinə daxil olub. Deməli, hal-hazırda bizdə sadəcə çayın adı adlı sütun var. Və bir dənə də sütun yaradırıq. Editora stop dedikdən sonra. Deməli, add field deyib bir sütun daha yaradırıq. Mən adını fərqlənmə deyə qoyuram. Short integer-də saxlayıram və OK deyirəm. Artıq sütunumuzu yaratdıq. İndi isə həmin o qalın, incə və orta qalın hissəni, yəni orta xətlə orta qalınlıqda olan xətlə göstərilən hissələri bir-birindən ayırmağı öyrənəcəyik. Əvvəlcə tutaq ki, məsələn baxın, baxın, bu hissədə görürük ki, xət tam olaraq qalındır. Düzdürmü? Əvvəlcə həmin o çayın qolunu seçirəm. Nasıl işləmişik biz bunu. Editora start dedikdən sonra seçdim. Baxın, baxıram ki, bu hissəyə qədər xət qalın göstərilib. Deməli, editor menyusunda speed tool deyə bir butonumuz var. Ona seçirik. Xət hara qədər qalın gəlirsə, yəni artıq incəyləşdiyi yerdən klikləyirik və artıq ayırmış olacaq. Gördüyümüz kimi qalın hissəni ayırdıq. Artıq bu hissədə isə orta qalınlıqla incə qalınlıq göstərilib xətlər. İndi isə baxırıq, orta qalınlıqda gəlir bu hissəyə qədər. Və sonda isə, baxın, bu hissədən ayrılır, incə olur. Yenə də speed tool seçirəm. Baxın, speed tool seçdim və bu hissədə vurdum, kliklədim. Artıq bunları da bir-birindən ayırmış olduq.
bir hissədə də edək bunu. Hər hansı bir qolunda çayın. Məsələn, baxaq. Çayları hal-hazırda bağladım. Baxırıq, hansı hissədə elə bir qalınlıq var. Məsələn, burada. Baxın, baxırıq ki, bu hissə çox qalın gəlir. Bunu biraz nazik edək ki, rahatlıqla görək. Qalınlıq bir verək. Baxırıq ki, bu hissə qalın gəlir bura qədər. Yəni də dəqiq olsun deyə. Baxaq. Baxın, bura qədər qalın gəlir. Yəni də çayı seçək. Spirtu. Bu hissəyə qədər qalın gəlir. Ayırdım. Baxıram digər hissəyə. Bura qədər orta qalınlıqdadır. Yəni də spirtu. Və buradan təkrar seçdim. Və incəni ayırmış oldum orta qalınlıqda. Və tam olaraq qalın hissədə buradır. Bir-birindən ayırdıq. Bu şəkildə bütün çayları işləyəcəyik. İndi atribut cədvəlinə daxil oluram. Baxın, bu qalın hissəni fərqlənmədə 3 olaraq qeyd edirəm. Biraz nazik olan hissəmiz, hansı ki orta qalınlıqda olan bu idi. Bunu 2 rəqəmi ilə nömrələyirəm. Ən sonda isə incə qalınlıqda göstərilən hissəni 1 olaraq göstərirəm. Təkrar baxaq digər işlədiyimiz xəttə, hansı ki bunu da ayırmışdıq. Baxaq hansıydısa, aha, buydu. Bunu da ayıraq, deməli ən qalın olan 3. Orta qalınlıqda olan buydu 2. Və incə qalınlıqda olan isə 1. Bu şəkildə bütün çayları kateqoriyalara bölürük. Sonra isə indi daxil olaq çayların üzərində sağ düymə vurub propetisə daxil oluruq. Simvolojidə kateqoriyaları. Və burada Unique Values-da çayın adı yox, fərqlənmə sütununu seçirik. Add All Values deyirik. Və indi baxın, 1 ilə göstərdiyimiz ən incə olan xətt idi. Hansı ki, bunu seçək. Bu 1 olaraq da qalsın qalınlığı. Digəri 2 idi. Yenə də görək və qalınlığını 2 verək. Xəritə tərtibatında ehtiyac olsa bunu dəyişəcəyik. Digəri isə ən qalın olan xəttimiz idi. Bunu isə 3 seçək qalınlığını və OK deyək. İndi isə gəlin, baxın, koordinatlı xəritəmizi bağlasaq və ətrafı görəcəyik ki, baxın, bir-birindən necə fərqlənir qalın xəttimiz orta qalınlıqda və ən incə olan xəttimizi bir-birindən fərqləndirdik. İndi keçək yollara. Yollar da bilirik ki, Qəbələ rayonunda baxın, işləyəndə baxın da görürük ki, magistral yolumuz var, bir də ara yol var. Onlar da bir-birindən fərqləndirmək olar. Yolların atribut cədvəlinə daxil olaq. Yenə də bir, deməli, əvvəlcə etrostop deyək. Və bir sütun daha yaradaq, yenə də fərqlənmə adıyla. Fərqlənmə. Aha, yenə də qalsın short integer qaldı. İndi isə gəlin magistral yola 2 deyək. Ara yolu isə 1 ilə nömrələyək. Gələn dərslərdə biz avtomatik olaraq hər birini belə ayrı-ayrı deyil, tövlükdə necə yazmaq lazımdır, onu da öyrənmiş olacaq. Deməli, hər birini nömrələdik. İndi isə yenə də yolların üzərində sağ düymə vurub propetisə daxil oluram. Kateqoriyalarda fərqlənmə seçdim. Add all values. Deməli, 2 ilə olan ara yoluydu. Biz buna elə qalınlığı da 2 və yaxud da 3 deyək. Digəri isə ara yoluydu. Onu da eyni qaydada ancaq 1 qalınlığını 1 olaraq saxlayaq. Bir-birinə fərqlənsin deyə. Və OK deyək. İndi isə gəlin koordinatlı xəritəmizi bağlayaq və baxaq. Gördüyünüz kimi
Bəlkə sıral yolumuz artıq qalın. Digəri isə nazik xəttlə göstərildi. Yəni artıq rahatlıqla bir-birindən ayırd edə biləcəyik. İndi isə deməli xəritə üzərində baxaq ki, kəndlər və rayonlar punsonlarla göstərilib. Qəbələ rayonu özü qırmızı punsonla, digərləri isə sarı punsonla göstərilib. Bunu necə edirik? Deməli rayonlar və kəndlər layımızın atribut cədvəlinə daxil olaraq hər birinin, bütün kəndlərin və mən rayonların hər birinin adını qeyd etmişəm, gördüyünüz kimi. Artıq burada sütun yaratmağa ehtiyac yoxdur. Sadəcə olaraq daxil oluruq, yəni də rayonlar və kəndlər layının üzərində sağ düymə, properties, kateqoriyalara. Artıq rayon və kənd adı olduğu kimi qalır, ancaq bu dəfə add values deyirik. Burada isə sadəcə olaraq indi Qəbələni seçəcəm. Çünki qırmızı punsonla göstərilən sadəcə Qəbələ rayonudur. Deməli, Qəbələn üzərinə vurdum. Qəbələ rayonu bizdə göstərilib kvadratla. Qalınlığı da deməli 12 olsun və qırmızı rəngdə. Okey deyək. Bu isə o özə özə values nədir? Yəni digər hansı ki deməli nöqtəvi laylarımızdır. Onlar da hər biri, yəni kənd olduğu üçün hamısı bizdə göstərilib sarı kvadratda. Yəni də kvadrat seçirik. Bir-birindən fərqlənsin ölçüləri. Onun üçün buna da verək 10. Və rəngini də sarı seçək. Okey deyək. Artıq görürük ki, baxın, artıq rayonumuz Qəbələ rayonu qırmızı punsonla, digərləri isə sarı punsonla göstərilib. Son olaraq isə istərdim ki, mən rayonun sərhəddinə baxaq. Rayonun sərhəddi bizdə siyasi xəritədə qırıq-qırıq xəttlərlə göstərilib. Biz də əslində bu şəkildə göstərə bilərik. Bunun üçün eləməliyik. Yəni poligonal layda bunu etmək biraz çətindir, mümkünsüzdür. Onun üçün xətti deməli laya çevirək. Artıq Octobox menyumuz var. Ona daxil oluruq. Burada Data Management Tools Future və burada var Future Tool Line butonu seçirəm. Deməli, input feature demək yerinə biz daxil edirik həmin rayonun sərhəddini ki, yəni onun üzərində biz dəyişiklik edə bilək. Rayonun sərhəddini ya belə sürükləyərək bu sütuna əlavə eləyə bilərik və yaxud da sağda üç bucaq işarəsinin üzərinə vurub rayonun sərhəddini buradan seçə bilərik. İndi hal-hazırda məndə iki dənə düşdü, mən birini silirəm. Aha, rayonun sərhəddi. İndi isə burada da bizə verilib ki, harda, yəni harda yaradacağımız bu əməliyyatı əməliyyatdan sonra deməli yaranan lay harda yadda saxlasın. Mən onu istəyirəm ki, elə işlədiyim qovluqda yadda saxlayım. Hətta Qəbələ GDB-də adını da sərhəd olaraq yazım və save edək bura. Yəni əməliyyat aparılsın və bura save olunsun. Artıq deməli rayonun sərhəddini xətti olaraq göstərdik burada. Elə yuxarıda da qalsın, çünki biz əsas onunla işləyəcəyik. İndi onun üzərində həmin deməli şərt işarəyə oxşar qırıq-qırıq xəttlə göstərilənlərdən birini, yəni ona yaxın oxşarlıqda olan birini seçək. Məsələn, bu biraz oxşardı. Seçə bilərik rəngini də. Göy seçək və qalınlığını 2 və yaxud da 3 qoyaq. Okey deyək. Xəritəmizi siyasi xəritəni bağlasaq, görərik ki, artıq istədiyimiz kimi qırıq-qırıq xəttlərlə göstərilib. İndi isə artıq xəritəmiz tam olaraq hazır, yəni belə deyək də layları hazırladıq. Mən gələn dərs üçün deməli belə işlənən bütün vektor, yəni siyasi xəritə üzərində vektorlaşdırılmış, bu qaydada vektorlaşdırılmış məlumatlar olan deməli bazanı paylaşacağıq link olaraq. Siz də həmin bazanı yükləyib, həmin artıq biz gələn dərs layout menyusunda xəritənin tərtibatı ilə tanış olacağıq və
Artıq da ətraflı xəritəmizi necə artıq tərtib edəcəyik, ona yaxından tanış olacağıq. Bugünlük bu qədər. İnşallah gələn dərslərdə görüşənə dək.